Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Ümumdünya Qaçqınlar Günü ilə əlaqədar bu il iyunun 20-sində başlattığı köçkünlərlə bərabərik virtual həmrəylik aksiyasına ictimai televiziya və radio yayımları şirkəti də qoşulub. Aksiyanın təşkilində məqsəd qaçqınlara və məcburi köçkünlərə ictimai mənəvi dəstəyi artırmaq, cəmiyyətin uzun illərdir doğma yurd yuvasından didərgin düşən insanlara dirlik və həmrəyliyini nümayiş etdirməkdir. Yüzlərlə insan bu vəqtə dək komitənin bu aksiya üçün məxsusi hazırladığı üzərinə Azərbaycanca və ingiliscə köçkünlərlə bərabər sözləri yazılmış çərçivə ilə foto çəkdirərək Facebook-un təklif etdiyi çərçivədə eyni adlı hashtag ilə özlərinin sosial şəbəkə hesablarında paylaşıb. Aksiyaya fərdi və ya kollektiv qaydada qoşulmaq istəyənlər Dövlət Komitəsinin mətbuat xidmətinə müraciət edə bilərlər. Təxminən 250-dən çox insan artıq bizim bu kampaniyaya qoşulub. Bizim kampaniyada incəsənət xadimləri, ictimai siyasi xadimlər, sonra adi vətəndaşlar, sıradan vətəndaşlar, idmançılar, musiqiçilər, xalq artistləri iştirak edirlər. Kampaniyamızda artıq davam eləyəcək. İTV Xəbər